Sabah nər mənim uşağımın əsgər yığıncağı olsun. Ya bir toy yığıncağı olsun. Mən harda eləyəcəm onu? Sabah başımı qoydum öldüm. Mən molla harda götürəcək? Yerim yurdum yox. Damda yaşayıram. Tavşı bağırım çatdır. Allah and olsun. Kanalımıza müraciət edən Saatlı rayon sakini Yetər Məmmədova bildirir ki, ailəsi ilə birlikdə təmirsiz olan 6 kvadrat metr otaqda çətin vəziyyətdə yaşayır. Vətəndaş əlavə edir ki, 9 ildir durumu ilə bağlı Saatlı rayon icra hakimiyyətinə və aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticə yoxdur. Başçının birinci muavini İlham Quliyev də onlara ev tikmək də yardım etmir. Nə tay dərdimi deyim, nə ayrım, icra hakimiyyətinə dəfələrlə gelmişik. Mən bu boyda, belə damda, xarabada, nə bilim 6 kvadrat deyim, 5 kvadrat deyim, nə deyim bilmirəm. Bir dənə oğlan uşağı, 3 dənə uşağı öldürmüşəm mən bu dağılmışda, xarabada, beton damda, xəstəlikdən bilmirəm, nədən bilmirəm. Təvcə o qədər əsəbləşirəm ki, özümdə xəstəlik tapışam əsəbdən. Mən bu uşağım sabah böyükəndə İlham Quliyev elə tez vayınxamatdan adam göndərəcək ki, uşağı verə əsgər aparam. Uşağımın indi yaşayış tərzini ancaq heç yoxlanmır, maraqlanmır yaşayış tərzini. Bu da mənim ərzələrim. Sahil Babayeva 50 dəfə ərzələr yazmışıq. Birindən cavab almamışıq. İcraya ərzə yazırıq, İlham deyir, icra ev tikmir. Su qaçqını vaxtı nə yaxşı İlham hər kətlərlə maraqlandım. Hamısına ev tikdün, hamısına şərait qurdun. Özün parnikün, özün tikindün, özün Bakıda evin, Türkiyədə evin. Qaracalarda deyəsə oturmuşam dədə evində. Nə oldu su qaçqınına tikdün və yerli cəmata niyə görə tikdün? Həmin o yerli cəmata tikdün evdən birinə mənə tikdün. Mənim pulum olmadı deyən tikmədün. Nə bilim, harada çıxırıq bizə hədə qorxu gəlir. Ki, yoldaşı tutduracaq, yoldaşım tutulacaq. Ay, bana mən uğurluq eləyirəm, mən yoldaşım tutasız. Mən ev tərsi, mənim babam daha yaşadığım evimin divarıdır. Nəmişlikdən, istidən evə girməlidir, elə bir parnikə girirsən. O da ki, evimin divarıdır. Bu da padaloxudur. Mən haçağa qədər bura gətirib anına qoyacam ki, oradan su axmasın taxtın üstünə. Divarlarımın günü bu, boyda bu daha. Divar ot kimi, padalox ot kimi. Mən bilmirəm ki, sözümü kimə deyəm, dərdimi kimə deyəm. Bu da mənim yaşadığım evdir. Qabağının suyudur. Uçan evimdir. Kokonamın kvadratının çatdağıdır. Suyun içində evdir. Polumun çürüqüdür. Mən bilmirəm ki, dərdimi kimə deyəm. İlham Quliyev bizə yoldaşımı görür, deyir, səyə tutduracam. Mən yoldaşıma şər atıb tutduracaq, cibinə nəsə atdırıb tutduracaq. Mən yoldaşım fəhirli adamda 20 köpəyə pul işləyir, sakitim bir üddənə. Mən yoldaşım gedib oğruqa ev tikəcəsə, İlham, get tut. Cibinə nəsə atdırıb tutduracaqsa, get tut. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, ona ev tikilməsi üçün yardım edilməsini xahiş edir. Cənab Prezident, sizdən artıq dərəcədə xahiş edirəm. Bay, yəni, nə o gizlindir, nə basırıq. Nümayəndə göndərim, bilmirəm icra işçilərindən, bilmirəm kimdən. Gəlsin, baxsın, dəfələrlə də gəlib baxıblar, dəfələrlə də gəlib baxıblar. Mənim pulum yoxdur, rüşvət verməyə gətirib ev tikdirməyə deyilər, mənə ev tikməyirlər. Ev nə olan şeydir? İlham Quliyevin, Əl Sultanı bilmirəm, potverim qonşu kətlərdə. Neçə uzun, neçə metr uzunluğuna parniki var. Onun bircə otağına çəkdiyi xərcindən istəyir ki, bizə ev tikilsin.